Paytaxtın Nizami rayonunda yetkinlik yaşına çatmayan 15 yaşlı uşağa qarşı quldurluq olub, iki qardaş saxlanılıb. Hadisə zamanı naməlum şəxslər zərər çəkən orta məktəbdən qayıdan zaman ona yaxınlaşaraq fiziki zor tətbiq edib, 2 ədəd mobil telefonunu əlindən alıblar. Cinayət əməlini törətmiş İlkin Orucov və qardaşı Murad Orucov Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinin keçirmiş olduğu əməliyyat tədbirləri nəticəsində 11 fevral 2020-ci il tarixdə saxlanılaraq istintaqa təqdim olunmuşlar. İlkin araşdırma zamanı cinayət əməlini törətmiş şəxslər cinayət əməlini etiraf etmişlər. Telefonu alıblar uşağın əlindən. Sonra mən polisə müraciət elədim. İndi bugün şükür Allaha tapılıb, hadisənin üstü açılıb. Hadisə zamanı Murad və İlkinlə bərabər quldurluq cinayətində iştirak edən Xalid Quliyev isə bir müddət əvvəl narkotik vasitələrin qanunsuz olaraq alqı-satqısı ilə məşğul olduğu üçün tutulub. Nəfislərdə gedirdi, bir dəyə uşaq gördüm, dönər alırdı. Uşağa yaxınlaşdım, dedim ki, mobil telefonu ver, mobil telefonu aldım, danışdım. Uşaq sonra istədi, atqaz eləmədim, telefonu özünə qaytardım. Arxasıca getdi, biraz qabağa getdi, nefsilərdən məscidin yanına çatmışdı. Xalid yaxınlaşdı, arxa tərəfdən padnoşka verdi o uşağa. Mənə dedi ki, qollarını tutacam, telefonları götür. Mən cibimə girdim, telefonu götürdüm. Çıxdım, götürdüm, gəldim, 20 yanvarda telefon dükkanı vardı, telefon dükkanına satdım. Gəldi mənim yanıma, küçdülər uşağın dalıyacaq. Belə hamımız yanı çıxdı oradan, dönərxanın yanından. Qardaşımdan Xalid getdi. Xalid irəlidə patiska atdı uşağa, yıxıdı bir yerə, alıb telefonu uzadı. Faktla bağlı 25-ci polis bölməsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Murad və İlkin Orucov qardaşlarının əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə aidiyyatı üzrə ərazi polis orqanlarına müraciət edə bilərlər.